Xankəndi və digər ətraf yaşayış məntəqələrinə təbii qazın verilməsi bərpa olunacaq. Bu məqsədlə Azərqaz İstehsalat Birliyinin əməkdaşları əraziyə ezam olunublar. Qurumun şöbə rəisi Teymur Cəfərov bildirir ki, ermənilərin 30 il ərzində işğalda saxladığı sözü gedən yerlərdə heç bir texniki xidmət göstərilmədən istismar edilən qaz kəmərləri getdikcə sıradan çıxıb. Xankəndi və digər ətraf yaşayış məntəqələrinə təbii qazın verilməsi ilə bağlı ilk növbədə test işləri həyata keçiriləcək. Xankəndi şəhəri məlum olduğu kimi mürəkkəb coğrafi və iqlim şəraitində yerləşir və orada olan mövcud kommunikasiyalar qeyd etdiyim kimi texniki vəziyyəti bir o qədər qənaətbəxş deyildir. Şəhərə gedən daşıyıcı qaz xəttinin üzərində texniki nasazlıq baş vermişdir və Azərqaz İstehsalat Birliyinin əsas vəzifələri ondan ibarətdir ki, Azərqaz Azərbaycanın suveren ərazisində istehlakçıların normal təbii qaza təmin olunmasıdır və bu fors major halı Azərqaz İstehsalat Birliyinin işçi qüvvəsi cəlb olunmuş və qaz xəttinin üzərində müəyyən təmir bərpa işləri aparılmışdır. Qeyd edək ki, qəza səbəbiylə Xankəndinin bir neçə gün qazsız qalmasını fürsət bilən Ermənistan dünya ictimaiyyətinin diqqətini bura cəlb etməyə çalışdı. Xankəndinin Azərbaycan ərazisi olduğunu nəzərə alsaq, bu yolla onlar ölkəmizin daxili işlərinə qarışmağa cəhd etdi desək, yanılmarıq. Ermənilərin qaz təchizatında yaranan problemlə bağlı bütün dünya ictimaiyyətinə müraciətləri də bir nəticə vermədi. Və Azərbaycan tərəfi bu məsələdə böyük qətiyyət və prinsipiallıq nümayiş etdirdi. Azərbaycan ərazisində kompakt yaşayan ermənilər yaxın gələcəkdə Azərbaycan vətəndaşlığını qəbul etməli və məhz Azərqazın abonenti olaraq Azərbaycan Respublikasının dövlət büdcəsinə İstifadə etdikləri qaz müqabilində ödənişlər etməlidirlər. Qeyd edək ki, martın 29-u test yoxlamaları başa çatdıqdan sonra Qarabağ İqtisadi rayonuna aid ərazilərdə təbii qazın verilməsi tam bərpa olunacaq.